Herkesi salamlıyorum. Tırnak Kursu kanalıma hoş geldiniz. Bugünleri akril tozundan formagel kaynağı necə edilir onu mən sizə göstereceğim. Yine farklı bir imizde, yine bir farklı görkemde. Fərqliyi sevirəm. Ve sizlere de bunu başa salıram ki, ister usta olun, ister özünüzü edin. Her zaman tırnak başkalarından seçilse, eğer bir ustanın işi her zaman başkalarından seçilmelidir. Eyni. Ustalara çok fikir vermişim. Hamı eyni işi görür. Hamı eyni kaydada. Ben de eyni sevmen biri değilim. Ona göre məsləhətçilərimə de her zaman farklılığı gösteririm. Her şeyi farklı bir formada eləsin. Nelerse yaratabilsin, nelerse gösteriş edebilsin. Daha ayrı-ayrı görkəmlər. Neyse sözümü uzatmıram. Forma, belə bir formadır. Gördüğünüz kimi. Tırnak hazırlayırıq. Tırnağım bu yeri, bak bu hissesin, böyle bir şekilde pırkalıyım. Mende hal-hazırda kamuflaj rəngdə akril tozu olmalı için, ama var elə bir rəngdə. Mən dükkanlarda axtarıram. Yoxdur, hələ elə bir rəng yoxdur. Getdiyim dükkanlarda karantinə göre getirmirlər hələ ki. Ona göre mən bu rəngində baza işlədirəm. Keçən dəfə sizə göstərdim 0.24 kamuflaj rəngində Fransız qeyd edən birdir rəngdir. Bazana o renkte çekirəm. Baza çekildi ve gördüğünüz kimi tırnak ətlərimi götürməmişəm. Biz deyəcəksiniz ki, nə üçün bu götürülmüyor. Bunu axırda götürəcəm. Çünki onda iş daha gözəl effekt verir. Qurduqdan sonra işe başlayırıq. Baza qurudu. Baza qurduqdan sonra bax, formanı götürürük. Formanın bu hisselerin qayçıyla azca kesin. Çünkü katlanan zaman o sizi incitmesin. Böyle azca qayçıyla götürürsünüz. Sonra da bu şekilde
uzun birleştirirsin. Beraber şekilde olmalıdır. Formanı tırnağa düzgün bir şekilde oturdurup tırnağın içine saldıktan sonra ben tırnağımı Fransızca göre yanlarından çok parmışam. Çünkü ben fazla da Fransız geleceğim forma geliyor. Siz el eləməzsiniz. Bir gün onu da göstereceğim size. Tırnak biraz qabağa olan da daha rahat işlemek olur, daha asan da olur. Size bu qaydada çok çetin gelebilir. Ama yine de size gösteririm. Ben bunu Fransız gül için yanlarını çok aparmışam. Çünkü ben hazırda Fransız geleceğim bunu. Stekan suyundan tökürük akrilin. Şotkanı isladırıq suda. Uzun akrile batırıp birinci suya sonra akrile batırıp bu şekilde yukarı kaldırırız. İstediğiniz kadar uzatabilirsiniz.
Formagil qaynağı akrillə olmanda daha asan olur. Bu işe təzə başlayanlara daha çox asan olur. Çünki nədən? Gel etdiyimizdə gel axır. Bildiyiniz kimi axırda yanlarından axır. Amma formagil akrillə olunanda akril quruduğu üçün, tez bir zamanda quruduğu üçün bu sizi heç bir zaman incitməyəcək. Tozu qoyacaqsınız, sadəcə olaraq biraz şotka ilə saxlayıb o özünü tutandan sonra buraxacaqsınız. O heç də heç yana axıb eləməyəcək, sizi incitməyəcək. Amma formageldə isə, gellə olunanda isə onu yəni sadəcə professional biraz daha rahat bacarır. Təzə başlayanlar, mən özüm də yeni təzə-təzə başlayanda məni çox incitirdi. Bir formanı bir yarım saata ancaq qoya bilirdim. Yanları axırdı. Kağızı qopartdıqdan sonra bura qədər, bura qədər gel gəlirdi, çıxırdı. Onda onu pilkalamaq, onu düzəltmək daha çox çətin olurdu. Yeni başlayanlar akrillə bunu eləsinlər. Akril tozu ilə formagilə başlasınlar. Qalıcıdır. Yəni bununla rahat olmayın. Və geldən çox davamlıdır. Çünki gelin qırılma bir şeyi daha çox, yəni çox belə necə deyim sənə zəifdir qırılmağa qarşı. Amma akril quruduqdan sonra özünüz də fikir verəcəksiniz. Bax, mənim hal-hazırda bu dırnağım akrillə qaynaq olunub. Çox möhkəm, necə deyim sənə, heç belə qayçı ilə belə kəsilən bir şey deyil. Heç bir şeylə qırılan, kəsilən bir şey deyil. Çox möhkəmdir. Mən klientlərimə də akrillə qaynaq edirəm. Gellə də edirəm. Gel istəyən gellə, akrillə istəyən akrillə. Amma yəni sözün uzun qısası akrillə olunan qaynaq daha çox uzun müddət sürülür. Nəinki gellə. Belə gelimiz artıq gördünüz, uje qurudu. Uje quruyub. Aparatda da qurudursunuz. Aparatda quruma müddəti 60, 70, 80, bax belə o saniyələrdə quruyur. Biraz daha çox saxlaya bilərsiniz, əgər vaxtınız varsa. Sadəcə quruması necə yoxlamaq olar? Pilkanı vurduğunuzda, bax görürsünüz, görürsünüz belə necə deyim sənə, xırt-xırt səsi gəlir. Amma qurumayanda vurduğunuzda səs gəlmir, sadəcə olaraq ovulur, akril ovulur. Onda qurumuyor demək ki. Mən bu gördüyünüz üçün aparatda olmadığı üçün də belə qurudu, üçün artıq qurumuş haldadır. Aparatda qurduqdan sonra daha möhkəm, daha bərk olur. Qurduqdan sonra da sizinlə göstərəcəm bunu. Qurudu artıq. Köməklə üstünü hamarlayırsınız.
Şotgun kümeyle tozu çırptıktan sonra hazır olduğuna emin olursunuz. Görürsünüz, artık kaynağımız hazırdır. Yine deyirəm, uzunluğu isteğe bağlıdır. Bufferin kümeyle üstündən bir de gedirik. Tikanları götürməlisin. Bufferı uc hissələrinə də vurursunuz. Çünki çoxlarınız buralarının ilişməsindən, cızılmasından şikayətçi olur hər zaman. İstər klient, istər özünüzə də eləsəniz. Görürsünüz, bu hissələr çox iti olur. Onu bufferın köməyi ilə düzəldirsiniz. Gördünüz, artıq elə bir şey yoxdur. Saçqanın köməyi ilə buradan dırnaq ətlərinizi təmizləyirsiniz. Gördünüz, artıq qaynağımız hazırdır. Keçirin dizaynı. Hər zaman hər kəsə asan da olacaq bir dizayn eləyəcəm bugün də. Hər kəs edə biləcək, yeni başlayanlar belə bunu asanlıqla edə biləcək. Bir fransız qıyı. Gel, gördüyünüz kimi geldi. Nazik uçtu bir shotgun kömeğiyle. Yaxınlaşdıram ki, siz daha yaxşı görə biləsiniz. Dırnağımızın alt hissəsinə gözəl bir naxışlar, istədiyiniz bir cizgi, xət, nə cür bir şeylər istəyirsinizsə, orada çəkə bilərsiniz. Mən kamera çəkərək edirəm bunu, çox çətindir. Mənə siz asanlıqla edə bilərsiniz əminəm. Siz ışığı da yandırdım ki görün. Ve
kuruturuq. Kuruttuktan sonra bir lakı götürürüm. İstədiyiniz rəngdən istifadə edə bilərsiniz. Kim nə rəng istəyir? Biz bu lakı dırnağımızın alt hissəsindən çəkəcəyik. Bu hissəsindən yox. Alt hissəsindən gel doğru çəkdik. Quyruq qurumağa. Qurumağa qoyduqda əlinizi bu formada qoyursunuz aparatın içinə, çünki burada lakımız qurusun deyə. Bu 30 saniyədə lakımız qurudu. Top kat üst hissəsinə top kat seçirik. Görürsünüz necə gözəl bir fransız əldə etdik. Geli vurmağımızın səbəbi, bax belə bir, burada aparatda bəlkə də bilmirəm kamerada görünür yoxsa görünmür. Nəsə belə bir bay yumru-yumru işarələr görünür. Sadəcə olaraq geli vurmağımızın məqsədi o idi. İstəsəniz vurmaya da bilərsiniz. Sırf lakdan vura bilərsiniz. Yəni təkcə lak edə bilərsiniz. Dırnağımızın alt hissəsinə də topqat vururuq. Və bunun qalmağı mütləq qalıcı bir şeydir. Çünki
Bu bizim öz dırnağımız olmadığı için, akrille olan kaynağı olduğu için bu kalacaktır. Eğer öz dırnağınıza edirsinizsə, elə belə bir şey öz dırnağınıza eləmək istəyirsinizsə, onu da dırnağınızın iç hissəsini pilkalayıb, bazadan ora vurduqdan sonra bunu edə bilərsiniz. Mən çünki bu dırnaqlarımı eləmişəm. Baza burada qaynaqdır. Baza ilə eləmişəm. Bazasız olsa qalmayacaqdır. Sizi incitməyəcək daha asan, gözəl bir fransızqı əldə edə bilərsiniz. Bu gözəl yaz aylarında qurudurum. Hər iki tərəfin aparatda qurudurum. Və dırnağımız hazırdır. Tez bir zamanda belə bir gözəl qaynaq əldə etmək istəyirsinizsə, bu şəkildə edə bilərsiniz. Videomu bəyəndinizsə bəyənməyi, yeni videolarımdan xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. Məni izlədiyiniz üçün təşəkkür. Hələlik.